1 sentyabr 1939-cu il. Hitler nəhəng sarsıdıcı mexaniki hərbi texnikanı Polşaya yeridir. Ukraynanın Vinnitsa şəhərində yerləşən komandanlıqda Hitler Blau planını yenidən ortaya qoyur. Planın məqsədi Qafqaz neft yataqlarının nəzarətini ələ keçirmək və bununla düşmənə iki qat zərbə vurmaqdır. Bu plan Hitlerin öz təchizat problemlərini həll edəcək. O, hətta Bakının zəbt olunmasını sentyabrın 25-nə təyin edir və onun ətrafında heç kəs bu qərara şübhə edə bilməz. Müttəfiqlər müxtəlif hərbi kampaniya planları hazırlayır. Məqsəd hər zaman eynidir, Bakını bombardman etmək. Bütün tərəflərin bu və ya digər məqamda Bakını məhv etmək üçün hədəf seçməsinin səbəbi onun ən böyük sərvəti idi. Neft.